Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazar. Rusiya sülh məramlılarının fəaliyyətinə və onların mandatına yenidən baxılmalıdır. Düşmənin anlayacağı ən sadə dil güc dilidir Ermənistan və Rusiya tərəfi üzərinə götürdüyü öhdəlikləri yerinə yetirmədiyinə görə rəsmi Bakı birgə bəyanatdan imzasını geri çəkə bilər. Mayınik isə axşam saatlarında Ermənistan Silahlı Qüvvələrinin bölmələri dövlət sərhədinin Basarkeçər rayonunun yuxarı Şolca yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən Kəlbəcər rayonunun Zəylik yaşayış məntəqəsi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərini atıcı silahlardan istifadə etməklə fasilələrlə atəşi tutmasının ardından daha iri miqyaslı düşmən təxribat ilə qarşılaşdı. Mayın 3-də Qarabağdakı erməni silahlılarının Rusiya sülh məramlılarının gözü qarşısında mühəndis qurğuları inşa etməsinə şahidlik etdi. Həm Kəlbəcər istiqamətində atəşkəsin pozulması, həm də Rusiya sülh məramlılarının müvəqqəti məsuliyyət zonasında mövcudluğu birgə bəyanata görə nəzərdə tutulmayan qeyri-qanuni erməni silahlı birləşmələrinin yenidən Azərbaycan ərazisində Azərbaycan əskərinə qarşı döyüş mövqeləri yaratması sülh məramlı kontingentin separatçı rejimə birbaşa dəstək verməsi deməkdir. Bununla birgə bəyanatı imzalayan və müttəfiqimiz olan Rusiya sanki Azərbaycan tərəfini öz ərazilərində Fərux dağı istiqamətindən baş verən yer dəyişmədən daha adekvat və ağırlı fəaliyyətlərə sövq etmək məqsədi daşıyır. İstənilən halda nə mayın 2-sində baş verən atəşkəs pozuntusu, nə də mayın 3-də erməni silahlılarının Xocavənd rayonu istiqamətində uzun müddətli atəş mövqeləri inşa etməsi cavabsız qalmayacaq. Buna hər kəs əmin olmalıdır.